Hazırda Tbilisi'də müqəddəs üçlük katedralı ətrafındayıq. Artıq 5 gündür ki, 100 minlərlə insan bütün Gürcüstanın Katolikos Patriarxı 2-ci İlya ilə vidalaşmaq üçün bura axın edirdi və qeyd edeyim ki, bu izdiham günlərdir ki, səngimək bilmirdi. Mərasimdə yalnız Gürcüstan vətəndaşları deyil, müxtəlif ölkələrdən gələn nümayəndə heyətləri də iştirak etdi. Xüsusilə qeyd edim ki, Azərbaycan nümayəndə heyəti də buradadır. Tbilisidədir. Milli Məclisin sədri Sahibə Qafarovanın rəhbərlik etdiyi nümayəndə heyəti bugün səhər saatlarında mərasimdə iştirak etmək üçün Tbilisiyə gəldilər. Nümayəndə heyətinin tərkibində Qafqaz Müsəlmanları İdarəsinin sədri Allahşükür Paşazadə və baş nazirin müavini Samir Şərifov da təmsil olunur. Katedralda ibadət səhər saat 9-da başladı. 2-ci İlyanın hakimiyyətinin qurulması mərasimi keçirildi. İbadətdən sonra Ekumenik Patriarx eləcə də Gürcüstan prezidenti, parlamentin sədri, baş naziri və Gürcü Arzusunun fəxri sədri məbəddə toplaşanlara müraciət etdilər. Bugün günorta saatlarından etibarən isə vətəndaşlar patriarxı son mənzilə yola salmaq üçün Tbilisinin mərkəzinə, Sioni katedralı istiqamətinə toplaşmağa başladılar. Milli Məclisin sədri Sahibə Qafarova, Qafqaz Müsəlmanları İdarəsinin sədri Allahşükür Paşazadə və baş nazirin müavini Samir Şərifov da mərasimdə iştirak edərək Azərbaycan xalqının dərin hüzn və ehtiramını Gürcüstan xalqına çatdırdılar. Patriarxı son mənzilə yola salmaq üçün yürüyüş saat 15 radələrində buradan müqəddəs üçlük katedralından başladı və patriarxın cənazəsi xüsusi ehtiramla Sioni katedralına doğru yola salındı. Marşrut boyunca xüsusi dəhliz təşkil olunub. Yürüyüş böyük izdihamın iştirakı ilə hazırda da davam edir. Küçələrə 100 minlərlə insan axışıb, müdafiə qüvvələri də bayraqlarla düzülərək patriarxa son ehtiramlarını ifadə edirlər. Qeyd edim ki, ölkə üzrə bütün fəaliyyət göstərən kilsələrdə eşidirsiniz, dəfn zəngləri çalınır. Tbilisi küçələrində isə izdiham hələ də davam edir. Təhlükəsizlik tədbirləri maksimum səviyyədə gücləndirilib. Hüquq mühafizə orqanları izdihamın idarə olunmasına nəzarət edir.